Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər. MHŞM Tədris Mərkəzində keçirilən Ümumi Sınav nömrə 8 İbtidai Azərbaycan Dili suallarının izahını verəcəm. İnşallah ki, faydalılar. Cümlənin birini iki cür sintaktik təhlil etmək olar. Bax, görsünüzmü, elə A variantına baxaq, o bizə şübhə ilə baxdı. Nə etdi, baxdı, kim, o. Bax, burada kimə yox ha. Nəyə tamamlıqdır, nəyə baxıb bizə, biz, ayaqqabı dikən, necə, nəcə şübhə ilə. Bunu başqa cür, sən sintaktik təhlil eləyə bilmərsin. Və bu bir cürdür. Uşağı yoldan keçirdi. Nə etdi? Keçirdi. Kim yoldan keçirdi? Onun uşağı. Haradan? Yoldan. Bir də belə. Bir də keçirdi. Kimi yoldan keçirdi? Kimsə, elə bil ki, əli uşağı. Kimi uşağı. Deməli, iki cür olur mu? Bizə də lazım bir var idi. Qoyun su içirdi. Nə edirdi? İçirdi. Nə içirdi? Suyu. Nə qoyun? Külək əsəndə hava toz olur. Nə zaman bu lazım? Deyil. Kənddən gələndə danışarıq. Nə vaxt danışarıq kənddən gələndə? Cümlənin birində çıxışlı halda olan isimlə başlasa da cümlə üzvü deyil. Baxaq. Çıxışlı halda olan isim. Bax, qoca sifətdir. Sən əvəzlikdir. Qəfildən zərfdir. Hərdən zərfdir. Yalandan and içmək sənə yaraşmaz. Yaraşmaz kimə? Sənə. Nə? Yalandan and içmək. Mübtəda. Və doğru cavab olacaq. D variantı. Fərqləndirən hansı sözlər? Bir-birə münasibətdə antonim deyil. Aysel'in bacısı boyca balaca, amma qardaşı hündür. Balaca hündür. Antonim demək? Bəli. Rantik bir anlığa çaşdı. Cahangir hərbi toxtadı. Bax, çaşmağa toxtamaq. Antonimdir. Ədəbli insan heç vaxt kobud danışmaz. Ədəbli burada sifətdir, ədəbli insan. Necə, nədir danışmaz? Kobud, ədəbli kobud. Bunlar bir-birindən normalda. Antonimdir. Amma burada kobud sözü feilə aiddir, zərfdir. Ədəbli sözü buna aiddir, isim aiddir, sifətdir. Və doğru cavab da olacaq, C variantı. Dadsız ömrü nə ilərdim? Şirin bir xəyala, dadsız şirin. Antonimdir. Ədalətdən yoxdur bir əsər, ədalət, bir də zülüm. Bunlar da bir-birindən antonim hesab olunur. Nümunədə işləmiş köməkçi nitqələrini müəyyən edin. Birdən anam çağırır, kör olasan, acıza bax. Can nədir burada? Ədad. Eh, ayana imkan ver, qoy testləri bu tarafa. Eh, nida, qoy da yenə ədad. Deməli, bizə lazımdır ədad, nida. Cümlənin birində sifət isimləşsə də isim sifətləşməmişdir. Dəmir qapı, dəmir qapı da sifət isimləşir. Böyük yazıçının əsərləri nəşrə hazırlanıb. Qəhrəmanlar unudulmur. Qəhrəmanlar, bakırsan, sifətdir qəhrəman isimləşir. İnsanlar yaşayır, unudulmur, insanlar yaşayır. Elə olacaq C variantı. Qoyunları dünən canavar yaralamışdı. Allah şəfasını versin, yoxdur. Yarpaqlar tökülür, yarpaqlar ölür. Arzuya çatmayan duyğular kimi. Burada da heç nə yoxdur. 6-cı sual.